Siqareti çox çəkən insanlar öskürəkdən və xırıltılı nəfəs alıb verməkdən tez-tez şikayət eləyirlər. İndi mənə diqqətlə qulaq asın, çünki sizə bu şikayətlərinizə tamamilə son qoyub bronxlarınızı gül kimi tərtəmiz eləməyin sadə bir üsulunu göstərəcəm. Amma əvvəlcə ekrandakı ürəyi qızardı videonu qayd eləyin ki, video yaddan çıxmasın. Yaxınlaşırsınız aptekə, Propomid sirop əldə edirsiniz. Bu Propomid sirop istifadə edildiyi zaman tərkibindəki bitki ekstraktlarının mükəmməl kombinasiyasının köməyi ilə bronxlarda olan qatı bəlğəmin qatlığın azaldaraq bronxlardan xaric eləyir. Nəticədə xırıltılı nəfəs alıb vermə kimi problemləri tamamilə aradan qaldırır, kəskin öskürəyi kəsir. Bununla da qalmır, boğaz qıcığını aradan qaldırır, quru öskürəyə də müsbət təsir eləyir. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş edin, zakaz verib, köməklik göstərib həm aptekə, həm də sizə gətirsinlər. Dərman vasitəsi deyil, rahatlıqla alıb istifadə eləyə bilərsiniz. Bu cür faydalı videoların davamı üçün profilin üzərindəki üstəgələ işarəsinə toxunun ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla hər zaman sağlam qalasınız.